eləmək istəyirdim. İlkən tapmadım. Dedilər, mən evə getsən, sən icazə verməzlər. Sabir qardaşımızın 9 il yarım ilə gözlüdə prezidentsən. Qabaq mən sənə qardaşım deyirdim. Amma o vaxtdan sonra da Sabir qardaş söyledim. İşini televizyon vasitəsilə söz vermişdi də. Ki, 2 həftəyə tapırdı da. Siz kesir. 2 həftəyə tapırdı da. İndi hadisə də olub. Tapardı da 2 həftəyə qatillərini. Sabir müəllimi də, Sabir əmmisi də göndərdilər. Mən çıxım da qaçıbdı. Cəmaat qoymalı. Yasin oxumaq lazım olsa, sən mən Yasin oxuyaraq, bax, çox hərək ziyaret tutarım. Bak olsun.
akşam yemeği tamam. Kahvaltı. Aziz dostlar, hamınıza teşekkür ediyorum. Elmar'ı bugün iade ettiğinize göre. Elmar 14 yıl bundan evvel öz kapısının ağzında öldürülürdü. Ben hemen günü onunla telefonla danışmıştım. O işteydi, biz sohbet eledik ama görüşmedi. Çünkü adeten onun gazeti jurnalı 5. gün çapa gedirdi ve sonra elə dostlarla görüşebilirdi. Və təqribən 8 radələrində işdən çıxıbdı. Zakirlə bir yerdə gediblər evə. Planet, yol üstü Planet marketinə dəyib və bu marketdən uşağı üçün yoğurt alıbdı. Və sonra qara-qara evdə olan 9 mərtəbə binada 3-cü mərtəbədə yaşayırdı. Elə evə çatan yerdə İbrahim zəng edib. İbrahim o zaman indi rəhmətə gedib. İbrahim də yoxdur aramızda. Moskvada yaşayırdı və onunla telefonla danışa-danışa elə maşından düşüb və 2-ci, 3-cü mərtəbə arasında ona hücum ediblər. 7 güllə dəyib və bu 7 güllənin 6-cı dəyilən gülləsi öldürücü olubdu. Və qan sızma nəticəsində və ona baxmayaraq o ağır zərbəyə o evə qalxa bilibdi. Qapını döyübdü, elə qapını açıblar və üzü üstündə yerə yıxılıb. Mən o vaxt evdə idim və Zakir telefon elədi, zəng elədi ki, bəs Elmarı vurublar. Getdim, gedəndə artıq gördüm ki, polis prokurorluq işçiləri hadisə yerindədir. Biz elə həmin gecə Elmarı götürdük, növbəti gün Elmlər Akademiyasından onu gətirib burada son dəfə torpağa tapışırdıq. İstintak işi başladı, bir yerdə istintak qrupu yaradıldı. O zaman prokurorluq 3 hüquq mühafizə orqanları, prokurorluq, polis və Milli Təhlükəsizlik Nazirliyi bir yerdə və sonradan isə bir müddətdən sonra əvvəl intensiv olaraq Elmarın istintaqı ilə bağlı məlumat verilirdi. Sonra bir müddət sonra isə bu məlumatlar dayandırıldı. İş bütünlükdə Milli Təhlükəsizlik Nazirliyinə verildi. Biz ondan sonra daha Elmarın istintaqı ilə bağlı hər hansı bir məlumat ala bilmədik. Alternativ bir istintaq belə də ictimai qurumu yaratmışdıq. Bu ictimai qurum hansısa məlumatlar əldə edə bilirdi. Hətta biz onda müəyyən elədik ki, Elmarı qətlə yetirilənlər nə vaxt Gürcistan sərhəddindən keçiblər. Gürcistan hökumətinə müraciət elədi. Gürcistan hökumətindən bizə məlumat gəldi. Həmin şəxslərin şəxsiyyətləri barəsində məlumat verildi. Amma hər halda və yaxud silahın mənbəyini müəyyən elədi ki, hansı zavodda istehsal olunur və sonradan onun Azərbaycandakı hərəkətinə də gəlib çıxa bildi və sonradan ictimai təhqiqat qrupumuzda olan adamların ailələrinə də deyək ki, təzyiqlər oldu və tədricən bu ictimai təhqiqat qrupu da öz fəaliyyətini dayandırdı. Yəni, Elmarla bağlı mən elə gəlir ki, Azərbaycanda həm jurnalistika ilə məşğul olan jurnalistlər, sonra vətəndaş cəmiyyətinin nümayəndələri, ümumiyyətlə Azərbaycanın demokratik istiqamətində inkişafını istəyən hər bir adam Elmarın qətlində sarsıldı. Mehmanı salamlayıram, mehman gəldi. Mehman. Keçən il buradan getmişdi. Sağ ol. Bəy, bir dənə mən. Sən yaxşı ol. Eşk olsun. Mehmet, təbrik edirəm səni. Sən sonuncu dəfə biz elə burada görüşmüşdük səninlə. Və buradan da sonra səni yaxşılamışdık. İndi elə yaralar var ki, onlar sağalmır insanın həyatında. Bu, bəzən insanın yaşı ilə bağlı olur, amma o yaranın təbii ki,
sağalmamazlığı əlbəttə ki, bax, bu Elmar kimi qətillərə bunu şamil eləmək olar. Yəni, cəmiyyətə elə bir dərin yara vuruldu ki, Elmarın qətli ilə o bugün də insanların qəlbində var, Azərbaycan cəmiyyətinin qəlbində var, vətəndaş cəmiyyətinin qəlbində var və bu heç zamanda sağalmayacaq. Və bu artıq mənəvi bir zərbədir və yəni bizim o söz azadlığı ilə bağlı, vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı, ümumiyyətlə Azərbaycanın dəyərlərinə vurulmuş ciddi bir zərbədir. Təəssüf ki, Elmar yoxdur, amma Elmarın dalıyca gedən, yəni Elmar ideyalarını davam elətdirən insanlar, qəhrəman insanlar var, onların elə biri də mehmandır. Jurnalistlər var, imkan yoxdur, amma yazmaq bəlkə də şəraiti yoxdur, amma yenə də hərə öz məqamında, hərə öz vəziyyətində ehtirazını edə bilir və bu da elə bir tərəfdən Elmarın yolunun davamıdır. Ruhu şad olsun, bura gələnlər hamısına da təşəkkür edirəm və istəyirəm ki, mehmana sözü verəm. Buraca gün düşür. Meymun Hüseynov'un bağışlayayım ben. Birisi onu savunmayıram. Ben çok şadam ki o bizden bir yerde de bugün açığını gözlemirdim. Ki onu bırakarlar ve bu merasımda o iştirak edecek. Ama bu özü de hoş bir alametli ve ben onu yine savunmayayım. Meymun Hüseynov'un katli elbette ki bu siyasi bir aksiya idi və bunun arxasında təkcə Elmarı yox, bütün Azərbaycan mətbuatını susturmaq, onu qorxutmaq, onu bir çərçivəyə salmaq, onu öz yolundan çəkindirmək. Elmar bu yolu, yəni bu qətli, bu aksiyanı o düşünmüş şəkildə qəbul elədi. Onun aradan çıxmaq, qaçmaq, özünü xilas eləmək imkanları var idi. O isə bunu eləmədi. Mən qeyd eləmək istəyirəm ki, ərəfədə o Brüsseldə idi. Brüsseldən qayıdanda da o bilirdi ki, və ona xəbərdar edirlər ki, gəlmə yenə. O gəldi. Yəni, bu ölümü, yəni, o bilə-bilə şuuru şəkildə qabul elədi. Yəni, yolundan dönmədi. Faciədir. Bu, təkcə onun faciəsi, ailəli faciəsi yox, o... Azərbaycan jurnalistasının, Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqının böyük bir faciətidir. Amma bu addımla o bir mübarizə nümunəsi qoydu getdi. Yəni, nümunə bir gün də yaşayır və biz büyük buradayıq, 14-cü ildir bu gəlib getirik. Tələb edirik ki, onun qətliləri həbs olunsun, tutulsunlar, onun təşkilatçıları və inşallah zaman və bugünkü proseslər belə gedir ki, bu baş verəcək. Bu gün yaxınlaşır. Mən inanıram ki, onun başçıları və qətliyə getirən adamlar, onlar hamısı məsuliyyətə cəlb olunacaq. Və mən qeyd eləmək istəyirəm ki, bugün də Azərbaycan jurnalistikası yenidən hərəkətə gəlir. Yeni simalar gəlir. Təkcə jurnalistika deyil. Yəni, bugün demək var ki, hamı jurnalistdir. Yəni, bürüyü vardır. Ölkəni və sosial şəbəkələrdir, internet, hamı artıq bu prosesə qoşulub və böyük bir hərəkət var və bu hərəkətin də bir növrəsini qoyan, mən hesab edirəm ki, Elmar Hüseynovdur və bizim başqa həvayət olmuş və həyatı dəyişmiş jurnalistlərdir. Allah onlara rəhmət eləsin, Allah malınıza can sağlığı versin və bizə güc versin ki, mübarizəni davam edək bu yolu gedək. Çox sağ olun. Çox sağ olun. Bu 14 ildə bura elə insanlar var ki, elə həmişə gəlibdir. İldə iki dəfə biz bura gəlirik. Bir Elmarın doğum günündə, bir də onun qətil günündə. Bu adamlar içərisində ən belə bu rejimi qoruyan insan İsa bəydir. İsa bəy, sizi də dinləmək istərdim. Çox sağ olun. Birinci bu hər il iki dəfə ən azı bura gəldiyiniz üçün. O qara gündən 14 il zaman keçir. Həmin günü biz Azərbaycanın ən dəyərli vətəndaşlarından biri
ən istedadlı və cəsarətli jurnalistlərindən biri Elmar Hüseynovu itirdik. Və artıq bu qətlin əsas nəticələri hamısı bəllidir, bəlkə də çoxdan bəllidir. Əvvəla, hər kəs aydındır ki, bu qətli, bu hakimiyyət, bu rejim, bu rejimin başında dayanan insanlar həyata keçiriblər. Çünki buna azacıq şübhəsi olanlar var idisə də, bu illər ərzində qətlin üstü açılsaydı, bu şübhələr aydınlığa qovuşardı. Ancaq üstü açılmamağı bir daha sübut edir ki, məhz bu rejim rəhbərləridir Elmarın qatilləri. İkinci nəticə ondan ibarətdir ki, rejim öz məqsədinə nail ola bilmədi. Əvvəla, əgər qətlinə qədər Elmar Azərbaycanın ən önəmli, ən azad, ən istedadlı, ən cəsarətli jurnalistlərindən biri idisə, ölümündən sonra Elmar Azərbaycan azad jurnalistikasının rəmzinə çevrildi. Azad vətəndaş rəmzinə çevrildi. Simvol olaraq Elmar bugün də mübarizənin önündədir. Onun ildə ən az iki dəfə xatırlanması, onun dostlarının, yaxınlarının, qohumlarının, Azərbaycan ictimai siyasi elitasının önəmli simalarının hər il ən az iki dəfə bu müqəddəs məkanı ziyarət edib Elman ruhunu yad etməsi özü məncə buna dəlalət edir. Və eyni zamanda Elmarın ölümü bəlkə də kimlərisə qorxutdu, bəlkə də hansısa jurnalistləri qorxutdu, bəlkə də jurnalistlər arasında daxili senzuranı gücləndirdi, ancaq eyni zamanda onlarla yeni cəsarətli jurnalist mübarizəyə, prosesə qatıldı. Və həmin jurnalistlərin sayı bu illər ərzində azalmadı, əksinə artdı. Bugün də bu qədər repressiyalara, bu qədər həbslərə baxmayaraq, artıq bəzən siyasi məhbus siyasında, siyasi məhbuslardan daha çox jurnalistikadan məhbus edilənlər, azad sözdən məhbus edilənlər sayı çoxalır. Bu özü də onu sübut edir ki, hakimiyyət rejim öz istəyinə, öz niyyətinə nail ola bilmədi. Azərbaycan jurnalistikasında yeni-yeni simalar peyda oldu, yeni-yeni cəsarətli gənclər qoşuldu bu prosesə, özləri də həqiqəti yazmağa başladılar və bütün cəmiyyətə də öz mövqeyini, fikrini ortaya qoymaq üçün platformalar yaratdılar, imkanlar yaratdılar, şanslar verdilər. Bu baxımdan hakimiyyət Elmarı öldürsə də hakimiyyət məğlubdur. Elmar qalib. Çünki Elmarın yolu azadlıq yoludur, həqiqət yoludur. Onun təhlil qabiliyyətinə əksəriyyətiniz bələdsiniz. Ən sərt tənqidləri deyildi. Bəzən təkcə hakimiyyət yox, müxalifət də bizləri də tənqid edildi. Ancaq bizi tənqidində də səmmi idi. Bizi tənqid edəndə də Azərbaycanın gələcəyini düşünərək, uğurlarını düşünərək yazırdı, tənqid edildi. Əsl azad jurnalistikada budur. Mən inanıram ki, Azərbaycanda bu azadlığa, ləyəqətə, həqiqətə bağlı xətt davam edəcək. Bu xəttin başlanğıcında Azərbaycanın ən dahi, ən görkəmli şəxsiyyətləri olub. Bu xəttin ən böyük simvolu Həsən bəy Zərdabidir. Bu xəttin müasir tarixdə də çox ciddi simvolları var. Və onlardan biri olaraq da Elmar hər zaman qəlbimizdə yaşayacaq. Azərbaycanla çətin günlərində də, inanıram ki, ən xeyirli, uğurlu qələbə günlərində də biz Elmarı, bu qəhrəmanları, bu şəhidləri yad edəcəyik. Onların ruhunun şad olmasına çalışacaq və buna sevinəcəyik. Tanrı Elmarın və bütün azadlıq şəhidlərinin ruhunu şad eləsin. Sağ olun. Məmnuniyyətlə Arif bəyi də bura dəvət edirəm. Arif bəy də həmin bir müddət həbsdə olanda fasilə vermişdə, amma qalan vaxtlarda həmişə bu məzarın yanında gəlib vaxtında, yəni lazım olan məqamda həmişə burada bizlə bərabər olurdu. Çox sağ olun. Şəhbəz bəy tamamilə haqlıdır. Mən
bu qətil hadisəsi barədə məlumatı da həbsxanada 14-cü zonda almışam. Sonra da 2011-2012-ci illərdə burada keçirilən tədbirlərdə iştirak edə bilməmişəm, çünki həmin dövrdə də həbsdə olmuşam. Əslində, Azərbaycan hakimiyyətinin Elmar Hüseynovu qətlə yetirməsi ilə jurnalistikaya qarşı qətil münasibəti, qatil münasibəti dayanmayıb, yəni bundan sonra da davam edib. Azərbaycanda qəzet bir mədəniyyət növü kimi faktiki sıradan çıxarılıb. Azərbaycanda bir çox jurnalistlər öz peşə fəaliyyəti ilə məşğul olmaq imkanından məhrum olub. Onlar indi iş yeri olmadığı üçün, azad mətbuat orqanları, müstəqil mətbuat orqanları olmadığı üçün işləmirlər. Yalnız sosial şəbəkədə blogerliklə məşğul olmaq məcburiyyətindədirlər. Az çox çalışan jurnalistlər çox böyük məhdudiyyətlərlə, mərhumiyyətlərlə, əmək haqqı almadan haqqı ödənilməyən fədakar əməkləri hesabına bu çətin, qorxulu, Azərbaycanda təhlükəli olan peşə ilə məşğul olmaq məcburiyyətindədirlər. Bugün bir çox jurnalistlərimiz həbsdədir. Bugün Meyman Hüseynov azadlığa çıxdı, gəldi, burada bizimlə görüşdü. Azadlıqda olan son ziyarəti də elə burada olmuşdu. Sonuncu dəfə Mehman bəylə biz məhz mart ayının ikisində Elmar Hüseynovun məzarı başında görüşmüşdük. Onunla 2 il sonra yenidən ilk görüşümüz də burada oldu. Bu da simvolikdir. Yəni, Azərbaycan jurnalistikasına qarşı, Azərbaycan mətbuatına, azad sözə, ifadə azadlığına qarşı Azərbaycan hakimiyyətinin mübarizəsi dayanmayıb. Bu mübarizə davam edir. Bugün jurnalistlər Seymur Həzi, Əfqan Muxtarlı həbsdədir. Bugün bloger fəaliyyətinə görə, yazılarına görə İlkin Rüstəmzadə həbsdədir. Qiyas Bayram həbsdədir. Fuad Qəhrəmanlı həbsdədir. Bugün azadlığa çıxmalı olan 100-dən artıq siyasi məhbus var ki, Azərbaycan hakimiyyəti bu adamları həbsxanalarda saxlamaqla ölkədə avtoritar rejimi möhkəmləndirməyə çalışır. Doğrudan da elan olunmuşdu ki, 2 həftə ərzində Elmar Hüseynovun qatilləri və bu qətlin sifarişçiləri tapılacaq. Ancaq bugünə kimi bu qətlin üstü açılmayıb, bu məsələ müəmmalı olaraq qalıb. Bu hadisə təkcə Azərbaycanda baş vermir. Bilirsiniz ki, Gürcüstanda, Ukraynada oxşar hadisələr olmuşdu, jurnalistlər öldürülmüşdü. Rusiyada Nemtsov qətlə yetirildi. Və bu hadisələrin üstü yalnız demokratik hakimiyyət qurulduqdan sonra açılır. Elə Qanqadzenin qətl hadisəsi ilə əlaqədar olaraq aparılan cinayət işi yalnız demokratik qüvvələr Ukraynada hakimiyyətə gəldikdən sonra aşkarlandı. Onlar cəzalandırıldı və bu qətlin sifarişçiləri də, icraçıları da məhz demokratik hakimiyyət qurulduqdan sonra aşkarlandı və cəzalandırıldı. Bizim də mübarizəmiz Azərbaycanda bir dünyəvi dövlətin, demokratik dövlətin qurulması uğrunda apardığımız mübarizədir. Elmar Hüseynovun da apardığı mübarizə bu mübarizə idi. Azərbaycan hakimiyyəti jurnalistikaya qarşı, demokratik qüvvələrə qarşı, Azərbaycanın tanınmış siyasi liderlərinə, ictimai xadimlərinə, jurnalistlərinə qarşı nə qədər kəskin, represiv münasibət bəsləsə də, bu mübarizəsini davam etdirsə də, əslində, bu insanlar Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin dayaqlarına çevrilir. Elmar Hüseynov da Azərbaycan cəmiyyətinin, Azərbaycanın mənəvi dayaqlarından biridir və təsadüfi deyil ki, Azərbaycanda jurnalistika, söz azadlığı, ifadə azadlığı uğrunda mübarizə aparan insanların nümunə götürdüyü şəxs, nümunə götürdüyü lider məhz Elmar Hüseynovdur. Onun ruhu yalnız Azərbaycanda demokratik bir cəmiyyət qurulduqdan sonra, vətəndaş cəmiyyəti qurulduqdan, azad cəmiyyət qurulduqdan sonra, Azərbaycanda söz və ifadə azadlığı təmin olunduqdan sonra şad olacaq. Və mən əminəm ki, Azərbaycan xalqı durduqca Elmar Hüseynovun xatirəsi Azərbaycan xalqının ürəyində yaşayacaq. Allah rəhmət eləsin. Mehman həbs azadlıqda. Nə deyə bilərsən? Adamları bir-birindən fərqli edən əlbəttə ki, onların cəsarətlidir. Mehman bizim aramızda, mən deyərdim ki, çox cəsarətlidir. Yəni, bu ilk dəfə Azərbaycanda öz jurnalistika ilə özü həm çəkir, özü yazır, montaj edir və özü də paylaşır. Başqa
özünün televiziyası, özü özünün televiziyasını yaratmışdı. Və mən Mehmanı burada görməyə çox şadım. Mehman, sən cəsarətli olmansan və cəsarətli jurnalistsən, cəsarətli özə yeni bir media yaratmışsan Azərbaycan. Sən bir trendsən, sən bir atsan, bütün Azərbaycan gəncləri sənə baxır və səndən örnək götürürlər. Və yaxşı ki, sən bu gün Azərbaycansan, sənin əndən paralel orada deyək ki, haqq eləməyən, həbsi haqq eləməyən insanların da azadlığa çıxmasını arzu edirəm və inanıram ki, onlar da tez bir zamanda azadlığa çıxacaqlar və məhz burada gəlməyə bunları yad edəcəklər. Ona görə sənin fikrini indi dinləmək istərdik. Bura gəl, gəl. Gəl, gəl. Yəni, burada ama bugün səhər tezdən mən azadlığa qovuşdum. Halbuki mən bugün söz vermişəm ki, burada Mehman Hüseyin haqqında yox, Elmar Hüseyin haqqında danışacağım. İlk növbədə mən azadlıqdan çıxanda özümə borc bildiyim ki, dünyasını qəhrəmancasına, dünyasını dəyişən anamı qəbrini ziyarət elədim, məzarını ziyarət elədim və ondan dərhal sonra evə girməyərək öz mənəvi borcumu yetirmək üçün qətli yetirilmiş jurnalist Elmar Hüseynovun məzarını ziyarət eləməyə özümə borc. Mart 2017-ci ildə mən öz çıxışımı burada eləmişəm və 3 Mart 2017-ci növbəti gündə həbs olmuşam. Bu həbs, bu gün o həbs haqqında danışmaq istəmirəm. Yəni, mənim üçün o 2 il nələr oldu, yəni mən onlar üçün hər şey üçün hazır idi. Bu gün yenə deyirəm ki, bu gün burada Elmar Hüseynova ziyarətini, məzarını ziyarət eləməyə gəlmişəm və düşünürəm ki, onun yolunu davam etdirməyə bu gün jurnalistlər olmalıdır. Və mən özüm də belə deyək də bu yolu seçmişəm. Jurnalistikanın ən sərt yolunu, belə deyək də ən sərt, ən düzgün yolunu seçmişəm və bu yolla da axıra kimi gedəcəm. Bu gün başqa sualları düşünürəm ki, ehtiyac yoxdur mənə verməyə. Birinci gün düşünürəm ki, bu 6 bazar 2 gün ərzində mən deməli sosial şəbəkələrdə, mətbuatda yazıları, mənim haqqımda nələr yazıblar, nələr uyduruqlar, nələr düzgündür, nələr düzgün deyil, onları hamısını araşdırıb, analiz eləyib birinci gün bütün jurnalistlərə inanmıram 2 il ərzində nələr baş verib sizə maraqlı olacaq, amma son 2 ayda yəni mənə qarşı olan haqsızlıqdan xəbəriniz var. O barədə geniş açıqlama verəcəm. Yenə də Allah rəhmət eləsin Elmar Hüseynova. Və bugünə qədər onu da bildirmək istəyirəm ki, onun qatilləri hələ tapılmayıb. O tapılmayıb və biz bugün gənclər olaraq, jurnalistlər olaraq, vətəndaş olaraq hamımız Elmara ədalət səsləndirik ki, onun qatilləri tapılsın və qanuna uyğun olaraq cəzasını alsınlar. Bu qədər. Çox sağ olun. Başqa sözü yox. Təbrik edirəm. Çox sağ olun, əziz dostlar. Hamınıza təşəkkür edirəm. Elmarın ruhu şad olsun. Amma Elmar görür ki, o ən az yerində rahat ola bilər ki, ona görə hər kəs narahatdır, yəni onun qatillərinin tapılmamasına görə hər kəs narahatdır və həmişə o Azərbaycan xalqının qəlbində olacaq, həmişə jurnalistikanın simvolu olaraq yaşayacaq. Hamınıza çox sağ olun deyirəm, təşəkkür edirəm. Mənim axırınacan tapılar, bir dənə fatə verək, icazə verək. Buyur. Buyur. Bugün mənim həm balaca jurnalist borcumdur, şəxsən tanımamışam, amma yazılarla tanımışıq. Prezidentimizə mən onu seçim. Ay kişi, Fatiha verir, o bilsin, bu isim qoy qalsın. Bismillahirrahmanirrahim. Auzu billahi minəşşeytanirracim. Yasin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləminə. Rəhmanirrahim.
xəbərim var, elə bilərdər ki, hamısı insanlar bunlardır, inhisar bunlardadır, ballalıq da bunlardadır, etki də bunlardadır, hamısı. Yox, bizim haqqımıza verən kişi sabir, həmin 907 an göstərir. Allah rəhmət olsun. Allah rəhmət olsun. Mən oldum. Mən oldum. Bir iki bir nəşi yaxın yerdilə mən ki, uzaqmaqdım çıxırmaq. Mehman sənə bu çıxar. Siz hələ İsmail qarşıdan olsaqdınız. Amma son vaxtları və azad olunan da bilə almış sorkun çəkmiş azad olunan. Əsrlər belə bir şey gözlənin. Neysə, təbrik edirəm. Köldə bayırda Allah rəhmət edirsiniz. Sağ ol, çox sağ ol. Sağ ol, sağ ol. Təşəkkür edirəm. Salam əminim. Yaxşı.